1993-cü ilin avqustun 31-də Qubadlı rayonu Ermənistan silahlı qüvvələri tərəfindən işğal olundu. 30 mindən artıq əhali öz yurd yuvasından didərgin düşdü. Var dövləti başdan aşan rayon mərkəzi və 94 kənd qarət edildi, talandı, yandırıldı. Qubadlının işğalı, Dağlıq Qarabağın Ermənistana birləşdirilməsi, dənizdən dənizə böyük Ermənistan yaradılması barədə Daşnaq ideologlarının çoxillik sərsəm ideyalarının tərkib hissəsidir. Tarixən həm Çar, həm də Sovet imperiyasının çökməsi zamanı Dağlıq Qarabağ məsələsi dəfələrlə qaldırılmışdı. Azərbaycan torpaqlarına, o cümlədən Qubadlıya erməni işğalçıları hücum etmiş, kəndlər yandırılmış, talan edilmiş, dinc əhaliyə divan tutulmuşdu. Qubadlı əslində erməni təcavüzü ilə Qarabağ münaqişəsindən bir qədər əvvəl üzləşmişdi. Sərhədlərin dəqiqləşdirilməsi adı ilə tarixən Qubadlıların dədə-baba torpaqları olan Vəlidüzü, Gülü Zəmi kimi gözəl təbiətli yerləri Ermənistana vermək cəhdi əslində münaqişənin örtülü olsa da bünövrəsini qoymuşdu. Lakin Qarabağ münaqişəsinin əsl startı Sovet imperiyasının labüd çökməsi nəticəsində baş verdi. Qubadlı Ermənistanla 120 km məsafədə həmsərhəddir. Bilavasitə Ermənistan ərazisindən Qubadlının sərhəddə yerləşən Əliqulu uşağı, Məlik Məhəmmədli, Seytas, Eyvazlı, Qədili, Dovudlu, Novlu, Yuxarı Cibikli, Əyin, Çardaqlı, Tarovlu, Fərcan, Göyyal, Saldaş, Çərəli kəndlərinə təcavüz edilir. Kəndlər atəşə tutulurdu. Avqust ayının 30-unda erməni hərbi birləşmələri yalnız mülki əhalinin qoruduğu Gəyən zonası istiqamətindən güclü hərbi texnikanın müşayiəti ilə hücuma keçdi. Əsas zərbə xanlıq istiqamətində göndərilmişdi. Qeyri-bərabər döyüşdə xanlıqlılar nə qədər fədakarlıqla döyüşsələr də, erməni tankları kəndə soxuldu. Həkəri çayı boyunca Muradxanlı, Balasoltanlı, Xocik istiqamətində rayona soxulan erməni birləşmələri kəndləri yandırdı, dinc əhaliyə divan tutdular. Avqustun 31-də daha bir faciə törədildi. Qaniçən hərbi erməni birləşmələri ilə üz-üzə qalan mülki əhali məcburiyyət üzündən rayonu tərk etməli oldu. Avqustun 31-də Qubadlı bütünlüklə işğal olundu. Qubadlının işğalından 22 il keçməsinə baxmayaraq, rayon sakinləri nikbindirlər. Çünki onların ümummilli lider Heydər Əliyev kimi sərkərdələri olmuş və indi də həmin sərkərdəliyi Prezident İlham Əliyev davam etdirir. Ümidvarıq ki, Prezident İlham Əliyevin müdrik sülhsevər siyasəti nəticəsində torpaqlarımız azad olunacaq. Şəmistan Fikrətli, Dünya TV.